Hörmətli izləyicilər, redaksiyamıza müraciət edən Sabunçu rayon Balaxanı qəsəbəsi 2-ci mədən ərazisinin sakinləri yaşadıkları ərazidə yolların bərbad vəziyyətində olmasından şikayetçi olduqlarını bildirirlər. Yaranmış vəziyyətlə bağlı əməkdaşlarımız həmən ərazidən hazırladıkları reportajı sizə təqdim edirik. Biz yollarımıza bir əncam qılsınlar. Nə skoru gəlir? Uşağımız xəstə olur, çağırırıq skoru, skoru deyir ki, biz gələ bilmirik. Taksi çağırırıq, gətirir, yarı yolda salır, deyir ki, biz sizi apara bilmərik. Bu yolları pis günə qoyublar. Mənim 5 dənə uşağım var. Uşağı məktəbə yola sarım, evə gəlir, yarıyacan, kasıb ailəyəm, mən onu saxlaya bilmirəm. Mən bilmirəm, uşağın üstünə baxaq, yoxsa bu yola baxaq, xahiş edirəm. Kim düzəldir? Belə adiyyatı qurumlardan gəlsin bura baxsınlar. Bu belə yaşayış olmaz ki. Hər şeyi düzəldilər, bunu da düzəlsin. Biz də əziyyət çəkirik ki, uşağımız üçün. Mən niyə skoru gəlir, skoru bura girmir. Xəstə ölüb yolda mı qalasıdır? Olmaz axı, bu nə tərifədir? Bu necə? Heç nə, taksi gətirir, yarı yolda saxlayır, deyir bacı, mən ora girmirəm. Yağış yağır, uşağımı göndərirəm dükana, xəstə adamam. Deyirəm get çörəyə, deyir ay ana, mən ora gedə bilmirəm, zığdır. Zığ yağış yağanda bura heç kim girə bilmir. Qardaş, biz neynə məliyik? Bura bir anzam qılsınlar. Nə tər gündə görmürlər bu yolları. Agentlik də görür. Neçə dəfə də şikayət eləmişik ki, bu yollara baxın. 15 ildir burada yaşayırıq. Nəvələrimiz məktəbə gedə bilmir. Gecə skoru çağırırıq, gəlmir. Küçənin adını deyək ki, deyir o küçəyə getmirik. Taksiyə deyirik, deyir o küçəyə getmirik. 60 yaşım var. Mən bu yoldan bir yana gedə bilmirəm. Yolumuz bərfat gündədir. Uşaqlarımız məktəbə gedə bilmir. Üst baş qalmır. Sizdən artıq dərəcədə xahiş edir ki, bu yollara bir əncan eləyəsiniz. Burdan kəndin meşələri yaxşıdır, burdan dağlar yaxşıdır. Bakı şəhəri Sabunçu döngə, Balaxanı döngəsi gedir. Xahiş eləyirəm, bizim uşaqlarımız, özümüz palçığın içində yaşayırıq. Valla billə marşrutlar bura ilə gedir, evlərimizin içində nəmişdik. Ayaqlarımız hamısı reumatizma. Çox sizdən xahiş eləyirəm ki, bu yola bir əncam çəkəsiniz. Artıq dərəcədə bir ana kimi. Mənim iki balam döyüş bölgəsində olub, ondan yezdən polkovnik leytenantı, nəvəm həmçinin də Naxçıvanda sulucuları. Sizdən bir nənə kimi xahiş eləyirəm bu yollara bir əncam çəkəsiniz. Uşağım var, həm hazırlığa aparım, həm məktəbə aparım. Yollarımız pis gündədir, aparıb gətirə bilmirəm. Paltarları batır tökülür. Xahiş edirəm, yollarımızı düzəldir. Bax, bu yollarda biz gedib gələ bilmirik. Biz gedə bilirik, uşaqlarımızın üstü başı batır. Gündə paltar yumaqdan bezirik. Qucağımda aparıb, qucağımda gətirirəm. Böyle uşaq olar. Xahiş edirəm, yollarımızı düzəldir. Yollarımızı bir də kamazlar yaman günə qoyub, indi də biz gedib gələ bilmirik uşaqlarımızla. Artıq dərəcədə xahiş edirik, düzəldin yollarımızı. Hazırlığı aparım. Mən də məktəbə gedib gələ bilmirəm, üstüm həmişə batır. Məcbur oluruq, avtobus döyücü bura girə bilmir. Məcbur oluruq, bir də yolun o yüzünə gedirik. Ona görə bu yola girmir, biz də əziyyət çəkirik, gedirik düz o başdan minirik avtobusa. Ona görə məktəbdə gedib gəlməkdə əziyyət çəkirik. Üstümüz, başımız hamısı batır. Biz, neçə dəfə Azərbaycan Avtomobil Yollarının Dövlət Agentliyinə şikayət eləmişik, amma müraciət eləmişik, bəli, amma gəlib yola baxmırlar.